Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Koreya Respublikasının Prezidenti yanında Şimali İqtisadi Əməkdaşlıq Komitəsinin nazir statusunda sədri Çong Soo Park-ı qəbul edib. Dövlətimizin başçısı yaxın vaxtlarda Azərbaycanın azad edilmiş torpaqlarında görüləcək işlərlə bağlı Koreyada təqdimatın keçiriləcəyini vurğulayaraq bildirib ki, bunda məqsəd Koreya şirkətlərinin azad olunmuş torpaqlarda işlərə cəlb edilməsindən ibarətdir. Azərbaycan Prezidenti işğal dövründə Ermənistanın müntəzəm olaraq şəhər və kəndlərimizi dağıtdığını qeyd edib, zəfərdən sonra həmin ərazilərdə geniş miqyaslı quruculuq işlərinin başlandığını vurğulayıb. Azərbaycana dost ölkələrin şirkətlərinin bu işlərə dəvət edildiyini söyləyib.